Salam əziz azərbaycanlılar, siz Almaniyanın paytaxtı Berlinə salamlayıram. Bu lansı əyyəsindən danışmaq istəyirəm. Bizlə müqayisə eləyəndə çox acınacaqlıdır və çox, nə bilim, mən şəxsən öz xalqıma pis oluram. Yəni bizdə bu cür səhiyyə, yəni bizdə çox səhiyyənin qurbanları olur. Çarxıb sol ayağın əvəzinə sağ ayağını kəsirlər. Və buradan bir söz deyim, bura Balinsarı, fikir verin, bax. Gəlmişəm bura. Opşu yoxlamağa, bizə elə check-up deyirlər də, check-up-dan keçməyə. Yəni, qanından analiz götürdülər, burası içəri icazə vermədilər çəkməyə. Ona görə elə çöldən çəkirəm, yəni sizi deyirəm ki, yəni bilin, görün burada Avropada nə tərdir səhiyyə sistemi. Bax, mənim sığorta kartım vaxtı qutarıbdır, maa baba elə bir kağız verdilər, baxın. Bax, baxın bu kağızı. Yəni, bu kağızla Berlinə də Almaniyanın Libo yerində gedib yəni yoxlana bilərəm. Yəni hələlik mənim o ayın axırı kartım gələcək, sığorta kartım, amma bu kağız mənə keçərlidir yəni. Kart gələnə kimi bu kağız məndə keçərlidir. Yəni gəlmişəm ki, burada pulsuz ofşu check-up-dan keçəm. Yəni bu budur. Səhiyyəsi va Avropanın səhiyyəsi budur. Va bura Balinsadır. Fikir verin çölünə bax. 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 Baxın. Nə dəbdəbəli, nə bir şey. Bax, bax, bax. Baxın. Yəni bizdə kimi dəbdəbə, dəmdəska, içəridə də hamısı qan içənlər. Oxuda Şirəliyevin zəli mafiyası. Bax. Ona görə də bizdə bax, səhiyyə qurbanları çox olur. Baxın, girdim, yoxlandım, gülər üzünə, mehribancasına. Cibimdə də bir qəpik də pulum da yox. Bax, pulsuz, kart. Bax, qoy trollara da göstərim, trollar baxsın ki, cimdə nə qədər pulum var. Amma gəldim. Check-up maniyasından keçdim. Heç mən Bakıda check-up-dan zaddan keçməmişəm. Bilmirəm orada check-up, qan analizi, check-up-ı nə qədər eləyirlər. Yəni, o barədə yəni, heç olmuyor. Yəni, Azərbaycan səhiyyəsinə mən etibar eləmirəm. Bax, cibimdə də olan pul, baxın, sizə göstərirəm, bax. Bax, üzülü sayın, çəkiliş eləyirəm, deyinir, bax. 15 euro cibimdə pulum var, bax. 15 euro da qaldı mənim cibimdə. Amma gəldim pulsu check-up-da, qan analizi də. Keçdim. Çünki burada demokratiya var. Demokratiya. Demokratiyanızı qurun ki, bizdə də belə səhiyyə olsun, gələcək nəsillərimiz səhiyyənin qurbanı olmasın. Əsas odur. Demokratiyanızı qurun ki, gələcək nəsil yaşasın. Öpürəm, salamat qalın, sağ olun.